Bu uşaqlar mənim məsuliyyətimdir. Və qadın üçün də şərait olurdu ki, qadın sonra ərə gedə bilirdi, əgər boşandısa. Amma uşaqlı olan qadın necə ərə getsin? Onun qızı varsa, yad kişi onun qızına qarşı namərhəm olacaq. Nə qədər faciələr baş verir, nə qədər cinayətlər baş verir bütün dünya üzrə. Oxuyuruq bunları. Oğul olsa özgə atanı necə həzm eləyəcəksiniz, bilirsinizmi? Ümumiyyətlə, Freud da bunu yazdı da, bu edik kompleksi ilə bağlı. Hər halda bir hissəsi bu məsələnin düz hissiliyibdir. Oğulun ata ilə bağlı bir rəqabəti var, problemi var. Anası ilə bölüşə bilmir onu. Hardasa belə bir psixoloji bir ilişki də var. Normaldır bu. Amma bu yad kişi ilə necə bu məsələni həll edəcək? Yeni bu bunun doğma atasıdır. O yad kişini heç vaxt sevməyəcək, onu ata kimi qəbul eləməyəcək. Ona görə də qaydası bunun bu idi. Təbii qaydası bu idi ki, uşaqlar ata ilə qalmalı idi. Quranda da bu göstərilir. Hətta deyir, məsələn, boşanırsınız, qadın hamilədirsə, gözləyin, qoy uşaq dünyaya gəlsin. O yetim qoymayın o uşağı. İndi tamam dünya, qadınsı bir dünyada yaşayırıq. Qadın yönümlü dünyada yaşayırıq. Ona görə ailə institutu hər tərəfdən sarsılmaqdadır.